Səməd Hüseynzadə 18 oktyabr 1998-ci ildə İsmayıllı rayonunun Talsıdan kəndində dünyaya göz açıb. Səmədin ən böyük arzusu hərbiçi olmaq idi. Sənədlərini Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə versə də gözündə olan kiçik problemə görə akademiyaya daxil ola bilmədi. 2016-cı ildə Azərbaycan Dövlət Aqrar Universitetinə sənədlərini verdi və imtihanlardan uğurla keçərək tələbə adını qazandı. Səməd hərbiçi olmaq istəyirdi. Heydər Əliyev adına hərbi akademiyaya sənəd vermişdi. Gözündə olan problemə görə qəbul olmamışdı. 2016-cı ildə orta məktəbi bitirib, 2016-cı il Azərbaycan Dövlət Aqrar Universiteti Meşəçilik Fakültəsinə qəbul olmuşdur. İyulun 15-i 2020-ci ildə Nasosnaya hərbi xidmətə yola saldı. And içməsi avqustun 9-u 2020-ci ildə Nasosnaya oldu. And içmədən sonra avqustun 12-sində Coran en salih hərbi hissəyə göndərilib. Bir müddət Coranda qaldıqdan sonra Tərtərə hərbi təlimlərə aparılıb. Sentyabrın 20-sində ailəsi ilə görüşə gedib. Tərtərdə Qozluq deyilən yerdə görüşüblər. 2020-ci il sentyabrın 26-sında saat 12-yə işləmiş ailəsinə zəng edib və deyib: "Mənə zəng etməyin, nə də axtarmayın, mən özüm axtaracağam. Mən şəhid olsam, möhkəm olun" deyib. Ən son Tərtərin Dəmirçilər kəndinə aparmışdılar. Artilleriyaçı idi. Səməd riyaziyyatı dəqiq bildiyi üçün və dəqiq atış etdiyi üçün onu önə çəkmişdilər. Onlar 400 dəqiq atış edib düşməni məhv etdilər. Dəqiq atış etdikləri üçün sentyabrın 30-u 2020-ci ildə axşam saatlarında Tərtərin Dəmirçilər kəndindən mənfur düşmənin atdığı top atəşi nəticəsində 4 döyüş yoldaşı ilə birlikdə qəhrəmancasına şəhid olmuşdur.